Füzuli rayonunda yer artisan kuyuları motoru için pul ayrı su vurdur. Ama bizde Sabirabad zonasında su olarak bizim kanalları satırlar. Kanalımıza müraciət edən Sabirabad rayon Şəhriyar kənd sakinləri bildirir ki, kənddə su problemi həll edilmir. Vətəndaşlar su kanalının istifadə edilmədiyini, hətta uzun müddətli təmizlənmədiyini bildirir. Şikayətçilər qeyd edir ki, su kanalı başqa şəxslərə pulla satılıb. Beton kanal gördüyünüz kimi çol alıb. Çol, ços alıblar. Şikayət edib, özləri əlləri ilə təmizləyiblər. Hal-hazırda görürsünüz, su yoxdur. Su yoxdur. Bu nə vaxtdan belədir? Bir neçə ildir, gördüyünüz ki, bu beton kanal. Anar Rafət ağa verdi oğlu, burada yaşayan sakinəm. Gördüyünüz kimi bir neçə il bundan qabaq bu beton kanalın içərisini yakaladırda görsədim. Gördüm. Elimizle təmizləyərək bu bağçalarımızı suarmağa bundan istifadə edirdik. Təəssüflər olsun ki, bələdiyyə orqanı, Şirvan şəhər Registri İdarəsi, bundan, bunlarla əlbir olan müsavrağın icra orqanları, onlarla əlbir olaraq bu beton kanalı bir neçə şəxslərə götürüb qeyri-qanunu satıblar. Biz hara müraciət edirik, bizim elə şikayətimiz, ərzələrimiz, Bakı hörmətli prezidentimizdən kömək istəmişik. Oradan bizim telegramlar, məktublarımızın cavabı göndərib Sabirabad rayonuna. Sabirabad rayonuna elə özləri bildiyi kimi, yenə həmən qaydada bizim öz üstümüzə göndərirlər. Yenə də biz, o gedib veriblər bizim məhkəməyə. Birinci olmuşu biz Sabirabad rayonuna gel. Axı bizim hansı devirdə yaşayırıq biz? Düzdür. Bugün beton kanal qazmaq üçün biz əlimizlə beton kanal qazmalıyıq. Allah'a şükür bugün xeyr. Azərbaycan Respublikasının bu boyda texnikalar var. Dövlət başçımız bu boyda vəsait alır bunlar üçün. Şey, İdarə müdürü Şafiq müəllim keçən səhv texnika göndərmişdi buranı qazdırtmağa Sabirabad rayonu icra orqanından. Kimlərsə buna zəng edirlər, texnika çıxdı getdi. Biz də Azərbaycan vətəndaşı olaraq bizim hüquqlarımızdır ki, biz də bir neçə ailə burada susundan qırılır. Bax, tək gün bağ-bağçamız susundan yanır. Bir neçə ailə susundan istifadə edə bilmirik. Biz hansı zəmanədir əlimizlə vedri ilə su daşıyıb qadınlar ağac çorur, olaq bax o pambığa. O mənim bağımdır, o motorla su arılır. Amma mənim bölümdə 3 metrədə kanal axır. Səmit kanal deyirəm, beton kanaldır bu. Bu cəmaat üçün indi bir verib, kolxozluq vaxtı buna kolxoz dövlətə pul köçürdü. Su üçün. Amma buna baxılmır. Xahiş edirəm, bir dənə bir zəhmət olmasa, bir dənə baxın. Çünki yetimizdiniz, Füzuli rayonunda yer artisan quyuları motoru üçün pul ayırıb, su vurdur. Amma bizlər Sabirabad zonasında su olarlar, bizim kanalları satırlar. Deyirlər ki, bura çıxın, yaşayış yeri dur. Buradan siz çıxın, bura istalo var, nəm kofi, əyləncə yerləri tikiləcək. Amma biz bugünkü ilə bu suyu tapıb buradan içə bilmirik. Çətinlik çəvirir. Biz birinci yerimizdə xahiş edirik, artıq dərəcə. Gündə bir məmur dəyişir, icra başçıları çıxarır. Amma bunlar üçün baxmırlar bunlar. Yanır o, susundan yox, su baxılmır. Gedirsən məhkəməyə, pullu adamdır deyə məhkəmi vermişəm, sənətimi almışam. Xahiş edirəm, qaz turbası, yol zolağı, qaz turbası, beton, dövlət əhəmiyyətli beton qalaq. 2 dənə qaçın qasabasına, hansı yudurla bu satılır? Qaz gedir. Vətəndaşlar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. Onlar kənddə özbaşınalıqların aradan qaldırılmasını və yaşadıqları ərazinin su ilə təmin olunmasını xahiş edirlər. Ona görə biz cənab prezidentdən xahiş edirik, yuxarı dispanseriyalardan xahiş edirik, yuxarı orqanlardan bizim problem yerində həll edilsin, biz su ilə təmin edirik.